Hər vaxtınız xeyir olsun. Bugün mən sizə Abşeron rayonu Zabrat Məhəmmədli yolunda yola yaxın məsafədə yerləşən 2 sotun içərisində 2 mərtəbəli həyət evimiz satışa çıxıb. Evin qiymətində də endirim olundu. Qiymət 138 min manatla satışdadır. Şok endirim 150 minə qoymuşdu ev sahibi. İndi pul lazım olduğuna görə 138 min manata dedi ki, 138 min manata yerləşdirin Nuray xanım. Mən də gəlmişəm çəkilişə bu soyuq havada. İki ailənin yaşaya biləcəyi evdir. Sənət evində torpağında kupçasıdır. Rahatlıqla da həyətinə 3-4 dənə maşın girər. 4 daş kürsüdə inşa olunub. Keçək evin içərisini sizə təqdim edim. Koridor hissəsidir. Uzun bir koridoru var maşallah. Solda mətbəx yerləşir. 200 kvadrat metr tikili sahəsi olar. Tikinti sahəsi deməli 7 otaqdan ibarətdir. Mətbəxlə zalla bir yerdə. Mətbəxdən sonra zaldır. Dairəvi qoşa daşla inşa olunub. Perilla ilə yığılıb, keramikadır. Kombi yeri. Sanitar qovşağı burada ayrı ayrılıqdadır. Ən qəşəngi elə bu da ayrı ayrılıqda olmaq belə. Sağda bir dənə belə valizin otağı var. Əsl qanuni 2 mərtəbədə bir dənə otağın olmağı vacibdir. Keçək indi ikinci mərtəbəyə, sizi çox gözlətməyim. Sənədləri kupçadır, 138 min manata deyilir. Endirim olacaq səhifəmdən gələn alıcıma. 2 mərtəbə rahatlıqla 2 ailə yaşaya bilər. Solda deməli ikinci yataq otağı. Burada da belə bir sanitar qovşağı yerləşir. Üçüncü yataq otağı. Və birinci mərtəbədə olduğu kimi ikinci mərtəbəsində də qonaq otağı var. İstəyirsiniz yataq otağı eləyərsiniz, amma böyük ailəsinizsə burada da yaşamaq mümkündür. Bu da sonuncu yataq otağı. 4 dənə yataq otağı yuxarıdadır, ikinci mərtəbədə. Bir dənə də aşağıda 5 yataq otağı, mətbəxlə zal 7 otaq eləyir. Sənəd kupça. Qiymətində endirim olacaq. Qalan ev deyil, çünki endirimə düşdü. Təcili satılır.